Əziz vətəndaşlar, dəyərli xalqımız, sən hakimiyyəti seçməyəndə, bax seçkinin əhəmiyyəti ondan ibarətdir. Bu gün sənin bazardakı baha qiymətə məhsul almağın deməkdir. Çünki sən hakimiyyəti seçməyəndə, hakimiyyət sənin rəyi ilə orada oturmuyor da, sənin necə dolandığını, nə qayğı ilə yaşadığını, hansı problemin üzləşdiyini hakimiyyətə maraqlandırmır. Onu öz cibi maraqlandırır. Necə böyük pullar qazanacağını maraqlandırır. Hakimiyyət üzərində sənin nəzarətin olmayanda, mən siyasətə qarışmıram deyib, sən heç nəyə müdaxilə etməyəndə, bu ölkədə qanunun pozulmasına, seçkinin saxtalaşdırılmasına, ədalətsizliyin baş alıb getməsinə reaksiya verməyəndə, hakimiyyətin də heç bir qorxusu olmur. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində canlı bağlantı vasitəsilə qonaq olan Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvü Fuad Qəhrəmanlı deyib. O hesab edir ki, öz başını salamat saxlamağın yolu siyasətə qarışmamaqdan keçmir. Ölkədə təkcə dərmanlar 50%-ə qədər bahalaşıb və Türkiyədə 1 manat olan dərman Azərbaycanda 25 manatdır. Deyir ki, bütün bunlara səbəb Azərbaycan xalqının mən siyasətə qarışmıram, hakimiyyətdə kim olacaq, necə idarə edəcək bu mənə aid deyil düşüncəsidir. Siyasətçi xalq olaraq öz hüquqlarımıza sahib çıxmalı olduğumuzu bildirir. Onun üzərində sənin nəzarətin olmayanda, mən siyasətə qarışmıram deyib, sən heç nəyə müdaxilə eləməyəndə bu ölkədə qanunun pozulmasına, seçkinin saxtalaşdırılmasına, ədalətsizliyin baş alıb getməsinə reaksiya verməyəndə hakimiyyətində heç bir qorxusu olmur, heç bir narahatçılıq olmur, heç kimdən, xalqdan çəkinmir. Ona görə bu xalqı istədiyi kimi əzir talamaqla məşğuldur. Deməli, siyasətə qarışmıram deməyin özü başını salamat saxlamaqdan keçmir. Bu gün o işsiz qalan vətəndaşlarımız başını salamat saxlaya bilirmi? Öz ailəsinə rahat keçindirə bilirmi? O siyasətə qarışmayan vətəndaşlarımız öz sağlamlıqlarını, öz səhətlərini müalicə edə bilirmi? Dərmanlar təkcə 50%-ə yaxın bahalaşıbdır. Dərman monopoliyası kimindir? Hakimiyyətin əlindədir. Bu xalqın qanından, bu xalqın xəstəliyindən pul qazanırlar. Və bilirlər ki, bu kasıb insanlar, bayaq dediyim, 1,5 milyon işçi qüvvəsi 350 manat civarında, 800 min nəfər 350 manat civarında əmək haqqı alır. O 350 manatla sən ərzaqını təmin eləməlisən, yoxsa baha dərmanları almalısan. Mən bir saat yazmışdım Rüfət bəy. Türkiyədə 1 manat olan dərman qiyməti, 1 manat olan, Azərbaycanda 25 manatdır. Söhbət fabrik qiymətinə getmir, bazar qiymətinə. Yəni Türkiyədə aptekdə 1 manat aldığın dərmanı Azərbaycanda 25 manat alırsan. Bu xalqı bu qədər düşməncəsinə, bu qədər amansızcasına, insafsızcasına soymaq da olar. Niyə eləyirlər? Çünki Azərbaycan xalqı mən siyasətə qarışmıram. Mənim bu ümumiyyətlə hakimiyyətdə kim olacaq, necə idarə edəcək, bu mənə aiddir və nəticədə gəlir, bax, bu şəkildə ortaya çıxır. Yəni, bizim siyasət dediyimiz şey, əziz xalqımız, sizin güzəranınızdır, sizin sağlamlığınızdır, sizin təsirinizdir, sizin ədalətli məhkəmə hüququnuz deməkdir, sizin təhlükəsizliyiniz, şəxsi hüquqlarınızın, haqlarınızın qorunması deməkdir. Və siyasətə qarışmayanda hakimiyyət də özünü tamamilə nəzarətsiz, tamamilə arxain hesab edir. Sizin həm hüququnuzu pozacaq, həm qiymətləri qaldırıb sizi soymaqla məşğul olacaq və bu şəkillər davam edəcəkdir. Və biz də ona görə bunu dönə-dönə deyirik ki, xalqımız, xalq olaraq öz hüquqlarımıza sahib çıxmalıyıq.